Allah en hoşbəxt gün qismət eləsin. Bir-birlərini daima sevsinlər, saygıyla yaşasınlar, ailələrini xoşbəxt edə bilsinlər. Mutluluk diliyirəm. İnşallah. Mən razı. İnşallah. Allah xoşbəxt edəsin. Gedirəm. Sənə nə? Gezirəm səmənə, hava limanındayam sizə nə? Üzülürəm. Ağla. Duymadım mən. Ağla. Bir ki uçağı iptal edeyim yenə. Bəşə sənin maşınımın təkərlərini partladım. Tu gəlmişəm də, uca hava limanındasan. Təkər partlayanda nə olacaq? Nə olacaq? Bəşə təyyarələrin təkərlərini partladım. Arkadaşlar bir pazar sabahından herkese hayırlı sabahlar. Dün geceden beri bizi tebrik eden herkese Allah razı olsun. Darısı bütün bekarların başına. Yine diyorum. Sevdiğinizin peşinden koşun. Aklınızda duracağına yanınızda dursun bir ömür boyu. Değil mi Niyacığım? Nökte. Nökte. Herkesten Allah razı olsun. Niye de biraz hasta malumunuz. Sevinen de oldu bu ilişkimize. Tabi çatlayan da oldu. Çatlayanların sayesinde kız şu an... Göz. Göz, he. Göz şu an burnu dolup. Göz. Burnu dolup. Öyle düşünecek miyim? Dur.